Hörmətli izləyicilər, bugün sizinlə yeni bir uğurlu nəticəmizi bölüşəcəyik. Arzu xanım miopiya xəstəliyindən əziyyət çəkirdi və görmə faizləri 10% idi. Uğurlu bir eksimir lazer cərrahiyyəsi sonrası görmə faizi 120% qalxmışdır. Və bununla bağlı Arzu xanımın fikirlərini bölüşməsini istəyirik. Salam, mən Arzu. Mən 11-ci sinifdə miopiya xəstəliyindən əziyyət çəkirdim. Əsasən universitetə daxil olduqdan sonra lövhəni görməkdə, müəllimlərin verdiyi tapşırıqları həll etməkdə çətinlik çəkdim. Hətta qarşıdan gələn insanlar onunla mənə yaxınlaşmadan görə bilmirdim, seçə bilmirdim kim olduqlarını. Sonra mən Azərbaycanın bir çox tanınmış həkimlərinin yanında müayinəyə getdim, lakin razı qalmadım. Sonra internetdə Günel xanıma rast gəldim və Günel xanımın müayinəsinə gəldim. O mənə əməliyyat önərdi. Mən əməliyyat oldum və hal-hazırda görməm 120%-dir və çox yaxşı görürəm. Ona görə də Günel xanıma təşəkkür edirəm və Günel xanımı tövsiyə edirəm. Əziz izləyicilər, əgər sizdə də astigmatizm, hipermetropiya, miopiya kimi eynək qüsurları varsa və zəif görmədən əziyyət çəkirsinizsə, sizi eksimir lazer cərrahiyyəsi sayəsində saniyələr içərisində 100%-li görmənizə qovuşduracağıq.